Yaşasın Azərbaycan, düşmənə ölüm. Düşmənə ölüm arzulayanlar şərhdə yazsın. Və bilirsiniz ki, biz təkcə cəbhədə deyil, informasiya müharibəsi də aparırıq. Onun üçün hər bəyənmə düşmənə bir güllə olsun və çalışaq ki, güllələrin sayı çox olsun. Laçının Güləbürt, Səfiyan, türklər kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Publika az xəbər verir ki, bununla bağlı Ali Başkomandan İlham Əliyev Twitter'da paylaşım edib. Şuşa belə azad olundu. Fransanın Le Monde qəzetinin Xankəndindəki reportyoru yazır ki, Şuşadan gələn yaralılarda əsasən güllə və bıçaq yaralarıdır. Özü də avtomat və ya karabin yox, tapansa güllələri və bıçaq yarası. Bu o deməkdir ki, Şuşa şəhəri birbaşa təmas döyüşündə əlbəyaxa döyüşlərdə azad olunub. Yəni, xüsusi təyinatlılarımız düşmənlə əlbəyaxa vuruşublar. Hücum zamanı Azərbaycanlılar döyüş meydanında yaralı və ölü qoymayıblar. Özləri ilə dağa, şəhərə qaldırıblar. Repertuar yazır. Dəniz səviyyəsindən 1400-1800 metr yüksəklikdə olan alınmaz qala sayılan Şuşaya xüsusi təyinatlılarımız gecə saatlarında Daşaltı kəndi və Qəribəli kəndi tərəfindəki meşəlikdən daxil olublar. Düşmənin 4 postunu məhv edəndən sonra köhnə qalanı və türməni ələ keçirən əsgərlərimiz düşmənin hücumlarını dəf edərək şəhərdəki plastarmı genişləndirməyə başlayıblar. Şəhərin yanındakı xüsusi təyinatlı qruplar isə Xankəndi Şuşa yolunu nəzarətə götürüblər. Noyabrın 3-dən 4-ünə keçən gecə şəhərə girən xüsusi təyinatlılarımız 2 sutka döyüşüblər, zirehli texnikasız, topsuz, aviasiyasız. Noyabrın 6-sında axşam saatlarında ordumuzun motatıcı hissələri özlərini çatdırıblar. Noyabrın 7-sində şəhər düşməndən təmizlənib. Düşmənin bir neçə əks hücum cəhdi heç bir nəticə verməyib. Şuşa belə azad olundu. Şuşa, sən azadsan. Var olsun vətən, yaşasın Azərbaycan əskəri. Qarabağ Azərbaycandır. Dağlıq Qarabağdakı separatçı rejimin başçısı, Arayik Arıtunyanın sözcüsü Vaqram Poqasyan Şuşa şəhərinə nəzarəti tamamilə itirdiklərini etiraf edib. Publikazın xəbərinə görə o, rəsmi Facebook səhifəsində Azərbaycan ordusunun artıq Xankəndi şəhərinin ətrafında olduğunu yazıb. Təəssüf ki, uğursuzluqlar zənciri bizi hələ də təqib edir və Şuşa şəhəri bizim nəzarətimizdə deyil. Qarşı tərəf Xankəndinin ətrafındadır və artıq onun mövcudluğu təhlükə altındadır. Poqosyan pox yeyib. Qondarma Dağlıq Qarabağın paytaxtı Xankəndi boşaldılır. Publikas xəbər verir ki, bu barədə fransız jurnalist Remy Orudan bildirib. Onun sözlərinə görə təxliyə 7 noyabrdan başlayıb. Səlahiyyətli şəxslər mülki əhaliyə şəhəri boşaltmaq əmri verib. Lakin bu xaosla nəticələnib. Belə ki, hərbiçilər də şəhərdən çıxmaq istəyib. Amma onların qarşısı alınıb. Şənbə günü Xankəndini boşaltmaq və Dağlıq Qarabağın şimalında ya da Ermənistana qaçmaq əmri verilib. Bir neçə saatdan sonra arxalarına baxmadan məğlub üzlərlə yola çıxıblar. Ermənistan rəsmi olaraq dırnaqarası paytaxtın tamamilə boşaldılması əmrini verdiklərini inkar edir. Dağlıq Qarabağ rejimi və Ermənistan Xarici İşlər Nazirliyi İrəvandakı xarici səfirliklərə yalnız bəzi insanları, tibbi təxliyə çərçivəsində xəstəxanalardakı xəstələr xarici jurnalistlərin çıxarıldığını deyirlər. Bunu isə təhlükəsizlik səbəbləri ilə izah edirlər. Lakin bu iddialar səhvdir. Xankəndidəki bir nazirlik rəsmisi yüksək səlahiyyətlilərdən ümumi təxliyə əmri aldığını təsdiqləyir. Qəzet bildirir ki, bu əmrin verilməsi heç bir real proseslə əsaslanmır. Çünki Azərbaycan ordusu Xankəndiyə zərbələr endirmir. Xatırladaq ki, ötən həftə Xankəndinin 70%-in boşaldıldığı açıqlanmışdı. Azərbaycan Silahlı Qüvvələrinin uğurlu və misli görülməmiş rəşadətli hərbi əməliyyatları qarşısında darmadağın olan erməni hərbi birləşmələrinə psixoloji yardım proqramı hazırlanır. Publikas xəbər verir ki, bunu ölkənin Əmək və Sosial İşləri Naziri Zarruxi Batoyan
parlamentdə deputatların suallarını cavablandırarkən bildirib. O qeyd edib ki, hərbiçilər üçün uzun müddətli sosial-psixoloji dəstək üçün də tədbirlər görüləcək. Proqram idarə arası komissiya tərəfindən tərtib ediləcək. Noyabrın 10-da Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, səhər və axşam bəzi yerlərdə yağış yağacağı, duman olacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidmətindən publikaza verilən məlumata görə, şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 7-9, gündüz 15-17, Bakıda gecə 7-9, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 764 mm civə sütununa inəcək. Nisbi rütubət 70-80% olacaq. Noyabrın 10-da Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi yerlərdə yağış, dağlıq ərazilərdə qar yağacağı, duman olacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-10, gündüz 15-18, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 7-12 dərəcə isti olacaq. Allah rəhmət eləsin. Noyabrın 9-da saat 15:50 radələrində Cəbhənin Xocavənd istiqamətində düşmən tərəfindən fərdi yaşayış evlərinin arasında yerləşdirilmiş və aviasiya vasitələrimizə qarşı tətbiq olunan TOR-M2KM Zenit raket kompleksi bölmələrimiz tərəfindən dəqiq atəş ilə məhv edilib. Publikaz bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Mənim dediyim əsas prinsiplərə əsaslanır və əsas prinsiplərdə Dağlıq Qarabağın ətrafındakı ərazilərin boşaldılması çox aydın qeyd olunub. Bu Ermənistan üçün çox aydın mesajdır. Əfsuslar olsun ki, Ermənistan Minsk qrupunun həmsədrləri və əvvəlki Ermənistan rəhbərliyi tərəfindən işlənib hazırlanmış əsas prinsiplərə razılaşmadı. Bu əsas prinsiplərdə deyilir ki, onlar birinci mərhələdə işğal olunmuş 5 rayonu boşaltmalıdırlar. İkinci mərhələdə isə 2 rayonu boşaltmalıdırlar. Lakin 5 rayondan 4-ü artıq azad edilib. Əgər onlar bunu etsələr, Ağdamın bir hissəsini, Kəlbəcəri və Laçın nə vaxt boşaldılacaqlarını açıq bəyan etsələr, biz dayanarıq. Publikaz xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 6-sında BBC Nefsə müsahibəsində deyib. Bundan sonra biz Azərbaycanlı məcbur köçkünlərin Dağlıq Qarabağa qaytarmaları üzərində işləyəcəyik. Çünki müharibədən əvvəl 1990-cı illərdə Dağlıq Qarabağda 40 min Azərbaycanlı yaşayırdı və bu da oradakı əhalinin 25% idi. Ermənilər onların hamısını qovdular, etnik təmizləmə törətdilər və sonra müstəqillik elan etdilər, deyə o qeyd edib.